Rusiya artıq Ermənistandan kənd təsərrüfatı məhsulları almaq istəmir və bu boşluğu Azərbaycanla doldurmağa hazırlaşır. Belə ki, Rusiya prezidentinin xüsusi nümayəndəsi Boris Titov bildirib ki, Moskva Ermənistanla itirdiklərini Azərbaycanla əvəzləyəcək. Çünki Azərbaycan kənd təsərrüfatı sahəsində Ermənistandan daha çox böyük imkanlara malikdir, daha çox məhsul istehsal edir və Rusiyanın ehtiyac duyduğu həcmdə tədarük həyata keçirə bilir. Bəs Rusiyanın bu qərarı bizə nə kimi fayda verə bilər? Ermənistan bazarından boşalan yeri doldurmağımız bizə xeyir gətirəcək, yoxsa Rusiyadan asli vəziyyətə salacaq? Yəqin xeyir gətirər də dövlətə. Xeyir gətirməli. Bu bir ölkənin ki, yəni tərəvəzi, meyvəsi xarici ölkədə satılırsa, yəqin ki, bu ziyanı olmaz. Yox, asılı olmaq məsələsi deyil. Rusiyanın ipinin üstünə odun yığmaq olmaz. Bir də gördüyün sabah Azərbaycana dedi ki, vəbki lazım deyil. Onda da biz əlaç taparıq. Amma Ermənistana mən indi səhər oxudum. Avropa Birliyi deyib, buyurun, gəlin nə istəyirsə satın. Yəqin ki, Rusiyadan da artıq qiymətə, hər şey ondan da yaxşı. Yəni, Rusiyanı elə boş-boş şeylərlə Ermənistan özünə tabi eləyə bilməz, mən belə başa düşürəm. Növbəti dəfə biabır olacaq. Pul gələcək, dövlətimizin malı satılacaq. Sizcə Rusiyadan asli vəziyyətə salmaz bizi? Niyə salır ki? Ümumiyyətcə, əvvəl də elə olubdur da, bizim həmişə malımızı biz aparıb Rusiyada satmışıq. Rusiyadan da gəlibdir. Gəlir. Bəli, biz oradan gəlir, pul gəlir. Bu diplomatik manevrdən başqa bir şey deyil. Ermənistan itirmək üzrədir. Avropa Şurasının sədri başda olmana gəlmiş də Yerevana. Hələ belə deyil də bu. Onlar artıq qərara gəliblər ki, normal seçki keçirdib, normal öz hüququndan istifadə edib Avropa İttifaqına üzv olmağa tərəf hərəkət eləsin. Ruslar da bu qanı eləmir, çünki sərhəd əldən çıxır. Cənub sərhədləri tam əldən. Axırıncı dayaq Yerevan, Ermənistandır. Ermənistana heç ciddi bir şey ziyan vura bilməyəcəklər. Ona görə ki, Avropa ölkələri nə ziyandır ki, onu ödəyə bilməsinlər. Əvvəla, Qafqazın kənd təsərrüfatı məhsulu, o cümlədən Ermənistanın çox keyfiyyətlidir. Aparıb Avropada sata bilərlər. Yaxın, məsələn, İtaliyada falan da. Əgər haradasa imkan varsa da. Və heç Rusiya bazarında satmaya da bilərlər. Azərbaycana da fayda gətirəcəkmi sizcə bu? Yox, bizim üçün ciddi əhəmiyyəti yox. Onun gələcək göstərəcək. Gələcəkdə hər iki dövlət arasında olan siyasi, mədəni, sosial münasibətlər öz əksini tapacaq. İndidən onun haqqında proqnoz vermək hələ tezdir. Söz yox, xeyir getirəcək əlbəttə ki. O həmişə Azərbaycandan məhsul gedib də, ərzaq məhsulları Rusiyaya gedib də. Sovet dövründən, rəhmətli SSR vaxtından, rəhmətli Sovet sosializm quruluşundan bugünkü günə qədər gedir də. Sizlə düşünür ki, bu Paşinyana bir təzyiqdir və müvəqqəti xarakterdir? Yox, onların ehtiyacı var.